Azərbaycanlıların isə həcc ziyarətinə getməklə bağlı çox ciddi problemlər var. Onlar artıq 2 ildir ki, Rusiyadan həcc ziyarətinə gedə bilmirlər. Hətta 6 ay əvvəlcədən verilmiş sənədlər də geri qaytarılır. Hər il dünyanın hər bir guşəsində milyonlarla müsəlman müqəddəs Kəbə evinin ziyarətinə gedir. Yəni, hər bir ölkənin vətəndaşlarına müqəddəs yerləri ziyarət etmək üçün müəyyən olmuş qaydada kvota ayrılır. Rusiya Federasiyası da müsəlman olan əhalisinin sayına uyğun olaraq belə kvotalara malikdir. Azərbaycanlıların da həm müsəlman, həm də Rusiya Federasiyasının sakinləri, yəni vətəndaşları olaraq müqəddəs yerləri ziyarət etmək üçün ayrılmış bu yerlərə tam hüquqlarını çatdığını desək, yanılmaraq. Amma nədənsə artıq 2 ildir ki, Rusiya Federasiyasının milliyyətcə azərbaycanlı olan vətəndaşları bu hüquqlarından istifadə edə bilmirlər. Daha doğrusu isə onlara bu hüquqdan istifadə etməyə imkan vermirlər. 2 ildir həcc ziyarətinə gedə bilməyən müsəlmanlar Prospekt Mira məscidində günorta namazından sonra yaranmış bu problemi aradan qaldırmaq və yaranan suallara cavab tapmaq üçün Rusiya Müftülər Şurasının səlahiyyətli nümayəndəsi Dəmir Mühəddinova görüşdülər. Səlahiyyətli nümayəndə kanalımızın çəkiliş qrupuna icazə verməyərək azərbaycanlı müsəlmanları qəbul edib onların etirazlarını dinlədi və bildirdi ki, Rusiya Federasiyasına ayrılan bütün kvotalar artıq tutulub. Soydaşlarımızın 6 ay əvvəlcədən verilmiş sənədlərinin isə niyə geri qaytarılmasına Dəmir Mühəddinov gələn hər şey öz yerini alaraq deyə sualları cavabsız qoydu. Bu neçə il ərzində bizim heç bir problemimiz olmamışdı. Artıq keçən illəri biz sənədləri verəndə gözlədik ki, həmişə kimi vizalar gələcək və artıq gediş tarixi də təyin olunubdur, biletlər yazılıbdır və s. Bu müqəddəmə işləri görülübdür. Bizə dedilər ki, alınmadı. Niyə? Müxtəlif bəhanələr oldu, amma bilirdi ki, bunlar hamısı yəni, konkretini məntiqi cavablar deyil. Axırı bu oldu ki, firma dedi ki, bizim kvotamızı, bizə təyin olunmuş kvota satılıbdır. Möminlər isə bir neçə dövlət strukturlarına, Rusiya Federasiyasının prezidentinə belə şikayət ərizəsi yazdıqlarını və hələ ki, bir nəticə əldə edə bilmədiklərini bildirdilər. Nüfuzlu şəxslərə müraciət olundu, hətta Xarici İşlər Nazirinə belə, hətta şikayətlər yazıldı prezidentin internet vasitəsinə, saytına, məktublar yazıldı, şəxslər görüşdü Ummaxanovla, hansı ki, o əsas Rusiyada bu həcc işi üzrə məsul odur və onlar təyin edirlər kvotaları kimlərə verilir. Hər yerdən cavab gəldi ki, artıq gecdir. Hər yerdən cavab gəldi ki, artıq kvotalar yerlər dolubdur. Bu cür. Yəni, biz hətta bəzi vasitələrlə Azərbaycana da xəbər çatdırıldı ki, bu məsələ ilə bəlkə də dövlətlər arasında hansısa bir sazişlər ola, köməkli ola. Təəssüflər olsun ki, kimsə bizə yardım əlini uzatmadı. Həcc ziyarətinə getməyə hazırlaşan soydaşımız Oktay Oruzov isə hər kəsin müqəddəs məkana təmiz ürəklə, bayram şəklində getməli olduğu halda 2 ildir belə problemlə üzləşdiyini vurguladı. Mütləq Allahın evinə belə getmirlər, Allahın evindən gülə-gülə gedib, gülə-gülə qayıtmaq lazımdır. Mən şəxsən bunu başqa cür başa düşürəm ki, bəs biz kefə getmirik, biz işə getmirik, gəzməyə getmirik. Biz gedirik Allahın evini ziyarət eləmək. Bu hamının arzusudur. Mən bu yolu hamıya arzulayıram və bu il ora gedən zəvvarlara uğurlar arzulayıram. Sağ gəlsinlər, salamat gəlsinlər. Azərbaycanlı möminlər isə bütün bunların oyun olduğunu və bəzi səlahiyyətli insanlar öz şəxsi mənfəətləri üçün kvotalar satdığını iddia edirlər və bildirirlər ki, əgər bizə bir açıqlama vermirlərsə, demək ki, bütün bunlar ya bizim azərbaycanlı olduğumuz üçün, ya da İslam dininin Şiə məzhəbinə aidliyimiz üçün edilir. Sonda soydaşlarımız, əgər bir nəticə əldə edə bilməyəcəklər təqdirdə, Rusiya Federasiyasının İctimai Palatası önündə piket ya da aclıq aksiyası keçirəcəklərini bildirdilər. İqbal Rüstəmov, Şahin Cəfərov, İntiraz Moskva.